Aktrisa Ülviyə Xəlilbəyova boşanması ilə bağlı danışmamaq qərarı alıb. Bununla bağlı o Instagramda paylaşım edib. Müsahibəyə görə narahat etməyin, çox xahiş edirəm. Kimliyindən asılı olmayaraq. Anlayışınız üçün təşəkkür edirəm, deyə Ülviyə bildirib. Qeyd edək ki, sənətçi ötən günlərdə iki uşağının atası Murad İsmayılla evliliklərini bitirdiklərini açıqlayıb. Müğənni Gülay Zeynalova ailəsi ilə istirahət fotosunu paylaşıb, şəkillərdə sənətçinin qızı sahilədə yer alıb. Gülay fotoları Instagram hesabında yayımlayıb.